Yaşad Fondu tərəfindən vətən müharibəsində ağır yaralanan qazilərin səhhətlərinin bərpası ilə bağlı tədbirlər davam etdirilir. Ciddi fiziki xəsarət alan qazilərin fiziki bərpa prosesini daha da sürətləndirmək üçün Yaşad Fondu tərəfindən xaricdən sifariş edilən daha 5 ergo ortopedik cihazı ölkəmizə gətirilir və artıq istifadə olunur. Bu cihaz vasitəsilə hərəkət məhdudiyyətli şəxslərə addım atmaq şansı yaradılır. Yaşad Fondunun rəhbəri Qarabağ qazisi Elvin Hüseynov bildirib ki, yaralılarımızın daha sürətli və keyfiyyətli reabilitasiya olunması üçün ergo ortopedik cihazlarına ehtiyac duyulub. Onlardan biri daha öncə sifariş olunaraq ölkəyə gətirilmişdi. Hazırda daha 5 cihaz gətirilərək qazilərimizin istifadəsinə verilib. Bildiyiniz kimi bizim yaralılarımızın daha sürətli və daha keyfiyyətli reabilitasiya alması üçün ergo ortopedik reabilitasiya cihazlarına ehtiyac duyulmuşdu. Onların biri daha öncə sifariş verib ölkəyə gətirilmişdi. Artıq 5-i də bugün ölkəmizə gətirildi və artıq qazilərimizin istifadəsinə verilir. Və biz inanırıq və ümid edirik ki, onlar tez bir zamanda keyfiyyətli və sürətli şəkildə müalicəli ayağa qalxacaqlar. Elvin Hüseynov qeyd edib ki, Yaşad Fondu həkimlərlə daim əlaqədədir. Həkimlər tərəfindən qazilərimizin hansı cihazlara ehtiyacı varsa bizə məlumat verilir və tərəfimizdən o cihazlar sifariş verilərək gətirilir. Həkim reabilitoloq mütəxəssis Gülnarə Nuruzadənin sözlərinə görə 3 aydır ki, Səhiyyə Nazirliyinin Sanator Kurort Reabilitasiya Mərkəzində Müdafiə Nazirliyinin layihəsi üzrə çalışır və bu müddətdə cürbəcür diaqnozlarla gələn 300-dən çox xəstə olub. Ergion xüsusiyyəti elə bir cihazdır ki, H-kafu, kafu bunlar hansı artıq bir cihazları bir hissəyə supportlar var. Onlar cürbəli funksiya yerinə yetirir, dinamik supportlar. Amma Ergion tam belindən travma olan uşaqlarımız sanki əməliyyat olunublar və vidalarla yığıblar, birinci köməklərin cərrahlar veriblər və kimin nə qədər fəsadı varsa o indi hər an bir özəl statusu var. Bel beyincində, spinal kortda miyelopatiyalar olanda biz onu olmasın deyə təcili geyindirik ki, o sıxıntıları biz götürək və ergo signalları çoxaldır. İlk birinci ay bizim üçün çox çətin oldu. Həm dərman, həm də cihazlar. Bizim mütəxəssis kimi ehtiyacımız olan bütün ortopedik cihazlar Yaşad Fondu tərəfindən təchiz olunub. Talışəndin alınmasında iştirak etdim. Su qovşanda yaralandım. Məndə qarın boşluğunda həm qəlbə, onurqada da həm qəlbə, həm güllə yarası var. Onun nəticəsində yaparmış hiss eləmirdim. Mən bura gələndə də günləri doktor dediyi kimi, yəni iflic vəziyyətində idim. Bu 15 gündür buradayım və 3-4 gündür günləri doktorun kollektiv və özünün sayəsində ayağa durdum. Yəni bu müalicələrin xeyri çox oldu. Bəli, bəli, xeyri çox oldu. Yəni biz də bunlara təşəkkür edirəm, başda günləri doktor olmaq şərti ilə. Yəni əziyyətlər çox oldu. Bu dörd tərəfi reabilitasiya edir, fiziki reabilitasiya və siqnalları üst-alt sinir reseptorlar, əzələ reseptorlar hər gün siqnal puls kimi vurulur. Və onun statistika aparılır, hər xəstənin orada statistika aparılır kompüterdə, özü də görür onu və fail şəklində hər gün statistikanı çıxardıb xəstənin faktına göstərə bilirik ki, bugün əzələ qüvvəsi nə qədər bu vaxt ərzində qəbul edib, nə qədər enerji həsr edib, hərəkətli nə qədər olub və harmonik hərəkəti varmı, beyin siqnalları gəlirmi istədiyimiz ya yox. Biz çalışırıq ki, tez bir zamanda sürətli və effektiv müalicəni təmin edək. Qazilərimiz çox xoşbəxtdirlər ki, Yaşad Fondu bütün bunları təşkil edir. Medicom Ortez Protez Mərkəzinin rəhbəri Anar Rüstəmov bildirib ki, bu cihaz xəstəyə hər addımında növbəti addımına təkan verən avadanlıqdır. Bu aparatlar hər bir xəstənin fərdi göstəricilərinə görə hazırlanır. Yəni xəstənin aktivlik dərəcəsi, iflicin əhatə etdiyi nahiyələrə görə, yəni fərdi olaraq hazırlanır. Burada hazırlanma müddəti, daha doğrusu istifadə müddəti, yəni o da xəstəyə görə fərdi. Məsələn, xəstə var ki, bir il faydalana bilər, xəstə var ki, 6 aydan sonra artıq cihaz istifadəsini durdura bilər. Yəni bu reabilitasiyanın gedişatından çox şey asılıdır. Cihazın bu tipli xəstələrin reabilitasiyasında çox ciddi dəstəyi var. Bu aparatlar hər bir xəstənin fərdi göstəricilərinə görə hazırlanıb. Qubadlı istiqamətində belimdən yaralmışam. Elə bir qəlbə bölümündən daxil olub, bölümü götürüb də belimə dəyibdir. Başda Ali Baş Komandanımıza çox minnətdarımı bildirirəm. Yəni, bizə bu cür şərait yaratdığına görə. Sifdə ümumiyyətcə heç hərəkətim yox idi. Şükür Allah, bu günlərim hərəkət eləyə bilirəm. Yəni,
heç kimə möhtac olmadan hərəkət edə biləm, özüm özüm idarə edə biləm. Dünən də bunu istifadə eləmişik, yəni yoxlamışıq, yəni bu ayaq üstü durmağa köməli edir. Yəni əsas beldir də, bizdə bel nahiyəsidir saxlama. Yəni onu bizə köməli edəcək, biz durub ayaq üstü gəzməyə köməli edəcək. Maşın belimə düşübdür. Hal-hazırda bel sınığıdır məndə. Bu hissləri yəni sözlə təsəvvür eləmək mümkün deyil, yəni çox gözəl hissdir. Gözəl bir hissdir, yenidən ayaq üstə qalmaq, ayaq üstə durmaq. Nə bilim, valla bu hissləri sözlə ifadə edə bilmirəm. Başqa bir hissdir. Mütəxəssislərimiz xəstənin sağlamlıq göstəricilərini nəzərə alaraq cihazı fərdi şəkildə hazırlayırlar. Bu aparat dünyada 30 ildən artıqdır. Ülkəmizdə isə Medicom Ortez Protez Mərkəzi tərəfindən 16 ildir ki, tətbiq edilir. Reabilitasiyanın gedişində bu aparatın dəstəyi 30-40%-dir. Ergo ortopedik cihazından istifadə edən Qazi Sabir Əliyev cihaz barədə iki sahələ danışıb. Vətən müharibəsində Füzuli rayonunun işğaldan azad olunması uğrunda gedən döyüşlərdə snayperlə onurğamdan yaralanmışam. Bu cihaz yeriməyimə çox kömək edir. İstifadə etdikdən sonra gördüm ki, bu avadanlıq vasitəsilə ayaq üstə dura bilirəm. Ceyhun Piriyev, Talih Bağırov, Samir Paşayev, İki Sahil TV.